Azərbaycan Dövlət Neft Şirkəti işdən çıxarılan gənc işçilərin yenidən işlə təmin ola biləcəyinə aydınlıq gətirib. Əgər onların ixtisaslarına yaxın vakant iş yeri yaranarsa, biz həmin işçinin peşəsini dəyişməsini təmin edəcəyik. Şirkət öz vəsaiti hesabına bu işçilərin ixtisas artırılmasını həyata keçirəcək. Biz heç kimin hüququnu tapdalamaq fikrində deyilik. Bununla belə söz verə bilmərik ki, bu insanların hamısı əvvəl işlədiyi vəzifəyə, əvvəl aldığı maaşa və dərəcəyə uyğun işə geri qaytarılacaq. İxtisarlar barədə iqtisadçı ekspert Vüqar Bayramov Kanal 13-ə açıqlama verib. O bildirib ki, ixtisarlar zamanı şirkət çalışmalıdır ki, sosial gərginlik yaratmasın və xüsusi kompensasiyalar ayrılsın. Dövlət Neft Şirkətində ixtisarların aparılması da Dövlət Neft Şirkətinin işçi sayının çox olması ilə bağlı. Nəzərə alsaq ki, Dövlət Neft Şirkətində hal-hazırda 66.200 nəfər işçi heyəti var. Və 66 Dövlət Neft Şirkətinin işçilərin sayının çox olmasına baxmayaraq, Dövlət Neft Şirkətinin mavi qaz, beləcə neft istehsalı digər xarici şirkətlər, beləcə də BP ilə müqayisədə xeyli azdır. Təbii ki, Dövlət Neft Şirkəti ixtisarlara gedən zaman bir mənalı şəkildə çalışmalıdır ki, bu sosial gərginlik yaratmasın, vətəndaşların sosial vəziyyətinə mənfi təsir göstərməsin. O baxımdan biz təklif edirik ki, Dövlət Neft Şirkəti əvvəl ixtisara düşən işçilər üçün xüsusi kompensasiyalar müəyyənləşdirsin və həmin yəni işçi işdən azad edildikdən sonra müəyyən aylar ərzində həmin işçiyə kompensasiya ödənilsin ki, işçinin sonradan iş tapmasında, yəni iş tapana dək sosial problemi olmasın.